Paşinyanın hərəkətlərini müzakirə edirdik. Daha doğrusu müəyyən istiqamətlər var ki, onları bölüşdük. Məsələn, Paşinyanın zigzag siyasətindən söhbət gedir. Burada çıxır, deyir ki, Azərbaycanla sülh müqaviləsi bağlamaq üçün yaxşı imkanlar yaranıb, bunu dəyərləndirmək lazımdır, təkliflər var, təklifləri dəyərləndirmək lazımdır. Hətta belə bir açıqlama vermişdi ki, ilin sonuna qədər Azərbaycanla sülh müqaviləsi bağlana bilər, amma digər tərəfdən gedir qərblə başqa sövdələşmələri həyata keçirdir və biz açıq-aşkar görürük ki, qərbin bölgəyə gəlməsi üçün və gərginlik yaradan qərb nümayəndələrindən söhbət gedir. Bura gəlməsi üçün rəsmi İrəvan əlindən gələni eləyir. Demişdi sizə, müzakirə edəcəyik ki, artıq siyasi şərhçi Talih Əliyev bizi birbaşa bağlantıda gözləyir. Talih bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir, Rəhman bəy. Təbii olaraq belə bir sual yaranır. Ermənistan doğrudan mı sülh istəyir? Və ya müqavilənin imzalanması kimə daha çox lazımdır? Bakıya, yoxsa İrəvana? Rəhman bəy, əslində müqavilə hər iki paytaxta sərf edir. Nə qədər tez bu müqavilə bağlanarsa, demək olar ki, regionun boşluq hiss edən, xüsusilə də qərb tərəfindən regionda möhkəmlənmək istəyən bəzi dövlətlərin, xüsusilə də mən Fransanı nəzərdə tuturam ki, bu qədər də fəallıq göstərməyə bilər. Çünki bu müqavilədən sonra Ermənistanın təkcə Azərbaycanla deyil, Türkiyə ilə münasibətlərinin də normallaşması gözlənilir ki, bu normallaşma fonunda istər-istəməz o müqaviləyə imza atan təkcə iqtidar deyil, ondan sonraki Ermənistanda hakimiyyətdə olan sonraki iqtidarlarda bu münasibətlərə, həmin o müqavilənin üzərində qoyulmuş öhdəliləri yerinə yetirməyə qoşulu olacaqdır. Sizin də qeyd elədiyiniz kimi Nikol Paşinyanın hərəkətlərində və danışıqlarındakı zigzaqlar təkcə Azərbaycanla sülh danışıqlarından manevr məqsədi daşımır. Bildiyiniz kimi bugün Ermənistan və Azərbaycan arasında rəsmən 3 platforma platforma var ki, bunlar Moskva, Brüssel və Vaşinqton platformalarıdır. Və yeganə biz Amerika Birləşmiş Ştatlarının vasitəsiliyində müşahidə edə bilirik ki, Amerika Birləşmiş Ştatları daha çox tərəflərin özlərinin birgə razılığa gələ biləcəkləri mövzularda razılığa gələrək sülh müqaviləsinin imzalanmasını öngörür. İstər rəsmi Moskva olsun, istərsə də Brüssel, daha çox özlərinin Cənubi Qafqazda bir Moskva varlığını qoruyub saxlamağa çalışır. Brüsseldən, Brüssel formatındansa daha çox Fransa yararlanaraq Cənubi Qafqazda yerini möhkəmləndirmək istəyir. Amma bu günlərin Nikol Paşinyanın bu baxımından hərəkətlərində davamlılığın sezilməməsi, bəzən bizim tərəfimizdən, yəni Azərbaycan mediası, Azərbaycan ictimai tərəfindən hərdən xəyallıqda, zigzag gedişlər etməkdə ittiham olunsa da, Nikol Paşinyan bu proseslərdə daha çox səmimi görünür. Nəinki Ermənistandan Nikol Paşinyanı əvəz etmək istəyən Rusiya yönümlü müxalif qüvvələr. Hətta sizin bildiyiniz kimi Rusiya yönümlü müxalifət, parlament müxalifətdən söhbət gedir. Dünənlərim səhv etmirəmsə, Hayistan blokunun bir toplantısı da keçirildi Robert Kosaryan iştirakı ilə. Hansı ki, Hayistan blokunun lideri birisinin ki, Robert Kosaryandır. Onlar Azərbaycanla Ermənistan arasında bugünə qədər azacıq da olsa əldə olunmuş razılaşmalardan məmnun deyirlər və bunlar yenidən, bildiyiniz kimi, hətta Ohanyanın Qarabağa qayıdış adlı bir dırnaqarası təklifləri də var ki, burada da məqsəd yenə ondan ibarətdir ki, yenidən Azərbaycanla müharibə etməklə 2-ci Qarabağ müharibəsində itirilmiş o cəfəng xəyallarını gerçəkləşdirmək istəyirlər. Bu baxımdan mən hesab edəm ki, Azərbaycanla Ermənistan arasında birbaşa danışıqlar aparılmalıdırmı? Bəli, belə danışıqlara cəhd olunmalıdır. Amma unutmaq olmaz ki, aparılacaq bu danışıqlar sonda istər-istəməz beynəlxalq bir zəmanətlə. Yəni, ya bu ola bilər ki, böyük təşkilatlar olsun, BMT, ATƏT kimi və yaxud böyük dövlətlər iştirakı ilə o müqavilədə zamin olacaq tərəflər olmalıdır. Biz nəzərə alsaq ki, bu sülh müqaviləsinin sonucunda təkcə Qarabağ ermənilərindən söhbət getmir. Eyni zamanda Azərbaycanın digər bölgələrindən, Başıdan, Sumqayıtdan, 1-ci Qarabağ müharibəsi fonunda SSRİ dağılarkən
Azərbaycanı tərk edən ermənilərin Azərbaycana qarşı və Qərbi Azərbaycan soydaşlarımızın da özlərinin ata-baba yurduna qayıtması məsələsi də gündəmdə var. Və buna görə də iki tərəfli danışıqlar aparılmış olsa da belə, sonda o yekun söz sazişində beynəlxalq zəmanət olmalıdır. Ona görə də biz... Buyurun, fikrinizi yekunlaşdırın. Başqa bir vacib sual var, ona da cavab istəyəcəm sizdən. Bunun üçün də çox yaxşı olar ki, Azərbaycan danışıqların formatından asılı olmayaraq, buradakı vasitəçilərin Azərbaycan-Ermənistan maraqlarını deyil, özlərinin geosiyasi maraqlarından çıxış edən tərəflərin gerçək niyyətlərini nəzərə alaraq daha çox mən dərdim ki, Amerika Birləşmiş Ştatları vasitəsilə üstünlük versə daha yaxşı olar. Təbii. Talib bəy, doğru məqama toxundunuz. Elə mən Amerika Birləşmiş Ştatları barədə sual vermək istəyirdim. Əslində ümidimiz var idi Washington platformasına. Sadəcə Qərbin maraqlarını təmin etmək baxımından Birləşmiş Ştatlarının yanaşması obyektiv olmadığına görə demək olar ki, bu görüş baş tutmadı. Azərbaycan bu görüşün baş tutmaması üçün bir rəy verdi. Məsələ ondan ibarətdir ki, Ermənistan parlamentinin sədri Simonyan və digər erməni siyasətçilər, rəsmilər daha doğrusu, ilin sonuna qədər müqavilə bağlana bilər deyirlər. Hansı platformaya yaxınıq, hansı platformada bu sülh müqaviləsi və ya digər bu istiqamətdə bir sənəd imzalana bilər sizcə? Vaxtınız çox deyil, maksimum 2 dəqiqə vaxtınız var. Təşəkkür edirəm. Rəhman bəy, yenə hər üç platformanı təkrar diqqətdən keçirsək, görərik ki, elə bizə yenə təkrar qeyd edirəm ki, Azərbaycan və Ermənistanın bir-birinə qarşılıqlı formada sülhün əldə olması ilə bağlı atacağı adımlara daha çox önəm verən elə Washington platformasıdır və mənim bildiyim qədər də sizin qeyd elədiyiniz 20 noyabr Xarici İşlər Nazirinin görüşündən Azərbaycan imtina elədi. Son günlər Amerika Birləşmiş Ştatları tərəfindən verilən açıqlamalarla bağlı. Amma bütövlükdə bugün hər üç platformada danışıqlar durğunluq mərhələsinə qədəm qoymuş olsa da davam etdirilir. Və ilin sonuna qədər Ermənistan tərəfinin bu qədər canfəşanla göstərməsi o qədər də real görmür. Artıq ilin sonuna çox qısa bir zaman qalıbdır. Bugün ayın 19-u təxminən bir 40 gün müddət qalıb. Çox vaxt qalıb. Bəli. Yəni, bu baxımdan ilin sonuna müqavilənin bağlanması inandırıcı görünmür, amma bütün hallarda mən yenə təkrar bunu salmaq istəyirəm onun üzərinə ki, Azərbaycan və o cümlədən Ermənistan da, siz diqqət edirsinizsə, artıq Ermənistan tərəfi faktiki Moskva vasitəsindən imtina edir. Və belə olan təqdirdə real iki masa qalır, Brüssel və Washington. Əslində, Brüssel də Fransanın inatkarlığı uzbatından öz etimadını itirir. Əslində, yekunlaşdırmağınızı xahiş edəcəm. Sizdən vaxtımız bitib demək olar ki. Brüssel formatı da Washington formatının davamı kimi qiymətləndirə bilərik. Çox güman ki, yaxın aylarda çox danışıqlarında ciddi rəyləyiş olmayacaqdır. Və yaxşı olar ki, yekun sülh müqaviləsindən öncə ayrı-ayrı istiqamətlərdə iki tərəfli rəyləyişlər olsun ki, yekun sülh sazişinə daha çox kömək etmiş olar. Təşəkkür edirik. Qeyd edeyim ki, birbaşa bağlantıda siyasi şərhçi Tarih Əliyevlə danışırdıq. Ermənistan başnazirinin belə ikili oyunu burada sülhdən, digər tərəfdən başqa platformalarda çıxış eləyərkən bu qərbi müəyyən oyunçular var ki, Cənubi Qafqaza gətirmək üçün əlindən gələni eləməsi, bu biraz çaşdırıcı məqamlardır. Bunu Talib bəylə daha ətraflı danışdıq.